Xəstəlik daha çox hansı üsullarla müalicə edirsiniz? Xalq təbabəti yoxsa tibbi üsul? O baxır xəstəliyin növünə. Eləsi varmısan kökötü ilə içirsən boğazın yaxşı olur. Eləsi də var məcbursan həkimə getməyə. Yəni hər ikisi mümkündür. Bəs məsələn xalq təbabətini tutmayanda həkimə müraciət edirsiniz yoxsa? Edirəm. Tibbi üsulla. Yəni daha nə vaxt həkimə müraciət edirsiniz həmlər? 6 aydan bir keçirəm müayinədən. Hər 6 aydan bir, yəni lazım oldu olmadı keçirəm. Xalq təbabətinə ümumiyyətlə etibar etmirsiniz? Tam yox. Amma bəziləri var ki, həqiqətən də həqiqət var içində. Amma tam etibar etmirəm yəni. Yox, tibbi üsuldur. Həkimə müayinəsinə keçməklə tibbi üsuldur. Bəs nə zaman həkimə müraciət edirsiniz xəstələnəndə? Elə ki, gördüm, əhvalım çaşır. Yaxınlaşıram həkiməyə, gedirəm müayinə olunurum. Ümumiyyətlə xalq təbabətinə etibar etmirsiniz, yoxsa necə? Yox, etibar etmirsən, hər halda həkim yaxşıdır. Yəni, ara savadlı həkimlər çoxdur Azərbaycanda, o yaxşı olardı, elə bilmək. Əsasən xalq təbabəti. Həkim ümumiyyətlə müraciət etmirsiniz? Eləyirik. Amma əslində, ilk növbədə xalq təbabətindən sonra alınmayanda, biraz praktikamız çatmayanda həkimə müraciət eləyirik. Bəs daha sonra hansını müraciət etməyə məsləhət görürsünüz? Xalq təbabəti yoxsa tibbi? Yəqin ki, həkim daha çox bilər, həkimə. Но дело в том, что когда болеешь первым долгом, мы прибегаем к народным средствам. Почему? Потому что первые, как говорится, способы, методы лечения в любом случае это народные. Но когда уже происходит обострение, когда уже получается, что ситуация очень накаленная, вот тогда, не дай бог, мы уже обращаемся к нашим врачам. А врачи уже, как говорится, это люди от Бога. От Бога они должны нам помочь, и в любом случае это в любом случае заслуга врача, насколько он грамотно учился и насколько он грамотно нас будет лечить. Həkimə. Həkimə nə vaxt müraciət edirsiniz? Həkimə də olur, xalq təbabətinə baxır da, indi hansı məqamlarda da xalq təbabətə müraciət edir, amma çox vaxtlar yəqin ki, həkimə müraciət edirik. Genellikle valla belə deyim də, axırıncı dəfə yəni həkimə getdiyim yadıma gəlmir. Normalda yəni sualın cavabı olaraq deyim ki, həkimə müraciət eləmirəm. Yəni şükür Allah'a, min şükür, elə bir sağlıq durumumda bəlkə də elə bir ciddi bir problem olmayıb deyə o yüzdən. Amma bəlkə də nəsə bir təbii ki, ciddi bir şeylər hiss eləsəm, əlbəttə ki, birinci həkimə müraciət eləyərəm. Yəni ümumiyyətlə ailədə kimsə, yəni Allah qorusun xəstələnəndə birinci xalq təbabətini istifadə edirsiniz yoxsa yəni ümumiyyətlə həkim? Yəni genelliklə belə deyək də, adətən həkimlərə müraciət olunur, xüsusilə də müsəlmanlarda da, yəni belə deyək. O lap ağır vəziyyətə gəlib çatanda normalda belə deyək, adi bir xəstəliklərdir, deyək ki, qripti, nə bilim, yüngülvari belə bir şeylərdir. Yəni onu xalq təbabəti adlandırırıq da, yəni evdə türk çarələrlə falanla belə idarə edirik. Yəni, hər kisinə müraciət edirəm, hər kisinə etimad edirəm. Təbii ki, elm daha əsas olduğuna görə birinci növbədə tibbə, yəni modern mənada tibbə. Bəs hansı hallarda həkimə gedirsiniz, hansı hallarda yəni, xalq təbabətə istifadə edirsiniz? Hansı hallarda, açığı, yəni vəziyyət o qədər çox gərgin deyirsə, belə deyim, birinci növbədə xalq təbabətində, yəni modern tibbə İnancım, etimadım daha çoxdur xalq təbabətindən, belə deyim. Amma xalq təbabətində yəni, təcrübəyə əsaslanır, şəxsən faydasını görmüşəm. Ona görə yəni, yalanlaya bilmərəm ki, bugün dəb alına gəlib xalq təbabətini başdan ayağa yalanlama. O da düzgün doğru, onda bir əsası var. Sadəcə olaraq, çox az adamı yəni, o barədə mütəxəssisdir. Yəni, əslində ondan çəkinirik ki, yəni, bəlkə mütəxəssisi deyil o sahəni, bilmir. Tip belədir ki, yəni, illərdən universitet oxuyurlar, ixtisaslaşırlar o barədə. Öncə xalq təbabətinə, sonra baxıram ki, alınmır, o zaman uca xəstəxanaya. Yəni, əksər hallarda hansı daha çox fayda göstərir? Sığortam olduğu üçün ən çox həkimə. Həkimə. Bəs hansı xəstəliklər əsasında xalq təbabəti daha çox faydalı olur? Oy, yəqin ki, qrip və s. bu cür xəstəliklərə öncə xalq təbabəti, sonra, yəni məcbur qalmadığın sürədə. Xalq təbabəti. Yəni, xalq təbabəti sizə daha çox faydalıdır həkimlə? Yox, amma yəni, ən yaxın olan kimsə ona söyləmək lazımdır. Bəs hansı hallarda ümumiyyətlə həkimə müraciət edərsiniz? Daha vəziyyətin daha çox pis olsa o vaxt. Məsələn? Yəni, necə baş salım? Qızdırma düşmürsə, məsəl üçün, normal xəstəlikdir. Qızdırma düşmürsə və ya nə bilim, bir xəstəliyim varsa, həmişə olan bir xəstəlikdirsə, daha çox pis olduğunda həkimə müraciət etmək lazımdır. Əslində, bu mənim yaralı yerimdir. Çünki
uşaqlıqdan bəri əsasən dərman vasitələrindən məcbur olaraq istifadə etmişəm. Amma əslində yaxşı bir şey deyil. Təbii vasitələr daha yaxşıdır. Məsələn, dərman içib mən sağalacağam demək düzgün deyil. Biraz idman etmək lazımdır, hava almaq lazımdır, hərəkət etmək lazımdır və təbii vasitələrdən daha çox istifadə etmək lazımdır təbii ki. Bəs hansı hallarda ümumiyyətlə həkimə müraciət edərsən? Hansı hallarda o ki, təbii vasitələr artıq mənim ağrılarıma və ya xəstəliyimə çarə deyilsə, artıq yaxşı bir həkimə müraciət edib dərman çox istifadə etməməklə təbii yollarla ikisini bir arada müalicə etdirməyə çalışaram.